Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâiki ecma'in. Ba'isil enbiyâi vel mursalîn. Hâligis semâvâti vel arazîn. Summas salatu ve selamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gâsimi Mustafa Muhammed sallallahu aleyhi ve âlihi ve sellem. Ve âlihi tayyibine tahirine ma'sumin ve la'natullahi ala a'daihim ecma'in min al-ana ila qiyami yevmiddin. Bildiğimiz kimi bir neçə gündən sonra mübarək Ramazan ayı daxil olur ve biz əzəmətli və mübarək Şaban ayını yola salıb mübarək Ramazan ayını qarşılayacağıq. Allaha həmd edirəm ki, Allah bu mübarək günləri bizlərə yaşamağı nəsib edir. Əziz Peyğəmbərimiz Ramazan ayını bizim üçün tərif eləyəndə çox qəribə bir söz işlədir. Çox qəribə bir kəlmə ilə bizim üçün tərif eləyir. Ki insan bu cümlənin həqiqətini dərk eləsə, ali bir məqama yüksələ bilər. Birdən-birə çox böyük dərəcələrə yüksələ bilər. Əgər Peyğəmbərin bu kəlməsini insan dərk eləyə bilsə. Peygamber buyurur, du'itum fihi ila ziyafetillah. Siz bu ayda Allah'ın qonaqlığına dəvət olunursunuz. Allah sizi ilahi ziyafətə, ilahi qonaqlığa dəvət edir. Siz Allah qonaqları olacaqsınız bir neçə gündən sonra. Bu o qədər əzəmətli bir cümlədir ki, o qədər dərin mənası olan bir cümlədir ki, Allah aləmlərin Rəbbi, əzəmət sahibi, qüdrət sahibi biz aciz bəndələrini qonaqlığa dəvət edir. Allah insanı qonaq dəvət edir. Əvvəla insan bilməlidir, başa düşməlidir ki, qonaqlıq necə olur? Allahın qonaqlığı, ilahi qonaqlıq necə olur? Bu qonaqlığı necə başa düşək? Necə dərk eləyək? Biz indi Allah qonağıyıq. Amma maraqlısı budur ki, insan elə həmişə Allahın qonağıdır. İnsan həmişə Allahın süfrəsinin kənarında əyləşib. İnsan həmişə Allahın süfrəsindən bəhrələnir, istifadə edir. Bugün yaşayırıqsa, bugün bizə gələn bütün neymətlər yenə də Allahdan bizə gəlir. Biz yenə də Allahın süfrəsinin kənarında əyləşmişik. Yenə də Allahın neymətlərindən istifadə edirik. Amma gəlib bir ayət satır, deyir, siz Allah qonaqlarısınız, Allahın süfrəsində əyləşəcəksiniz. Biz elə Allahın dəvəti ilə bu dünyaya gəlmişik. Ruzimiz Allah tərəfindən verilir, həyatımız Allah tərəfindən verilir. Həyatımızda hər bir cüz'iyyatına qədər, xırdalığına qədər hamısı bizə Allah tərəfindən verilir. Bəs yaxşı sual çıxır ki, bu ilahi qonaqlıqla bizim bu gün yaşayışımızın nə fərqi olacaq? Bəs niyə bu ayda olunan dəvətə Peyğəmbər buyurur, siz Allah qonaqlarısınız? Məsələ budur ki, qonağa qonaqlıqda qonağa xüsusi hörmət qoyulur. Əgər bir insan bir insanı evinə qonaq dəvət edibsə, onun qonağıdırsa, o ona xüsusi hörmət qoyur. Peyğəmbər istəyir bu ayda bizə olunan hörməti bizə başa salsın ki, düzdür sən əvvəl də Allahın ruzisindən istifadə edirdin, Allahın nemətlərindən istifadə edirdin, amma bu ayda Allah sənə xüsusi qiymət verir, Allah sənə xüsusi dəyər verir, Allah sənə
xüsusi rəhmət baxışı ilə, rəhmət gözü ilə sənə baxır. Bizə Allahın qoyduğu hörməti Peyğəmbər bu cümlə ilə bizə başa salır ki, ki Allah bizə nə qədər dəyər verib, istəyir Peyğəmbər bizə bunu başa salsın. Ki siz nə qədər dəyərlisiniz ki, Allahın qonaqlığına gedirsiniz, Allah qonaqlarısınız. Siz nə qədər hörmətlisiniz. Qonağın hörməti ev sahibinə vacibdir. Əgər birini ev və qonaq çağırmışsan, sənə vacibdir ona hörmət eləyəsən. Əgər Allah səni, məni qonaqlığa dəvət eləyibsə, Allaha vacibdir bizə hörmət qoysun. Ev yiyəsinə yaraşmaz öz qonağına hörmətsizlik eləsin, onun şənin aşağı salsın, onun dəyərin aşağı salsın, onun hörmətin aşağı salsın. Allah ki, ərhəmər rahimindir, bəndəsin qonaqlığa dəvət eləyirsə, bundan ötürü dəvət eləyir ki, xüsusi dəyər verəcək, xüsusi hörmət eləyəcək. Bu ayda fövqəladə hörmət qoyur insana. Əgər bir insan başqasına hörmət qoymaq istəsə, onun istəklərini müzakirə eləməz. Nə istəyirsən, bunu niyə istəyirsən, niyə bunları müzakirə eləməz. Bu ayda Allah o qədər bəndəsinə hörmət qoyur ki, başqa vaxtlar, ki Ramazan ayı olmayan vaxtlarda, bizim üçün eyibli hesab olunan xüsusiyyətlər gəlir bu ayda savaba çevrilir. Başqa bir vaxt o eyibdir, o pis sifətdir, insan möminə yaraşmayan sifətdirsə, gəlir bu ay o xüsusiyyət, o sifətə deyir ki, bunu da eləsən savabı var. Məsələn, çox yatmaq başqa vaxtlarda məkruhdur, bəyənilmir. Çox yatmaq pisdir, çox yatmaq insanı tənbəlləşdirir, çox yatmaq dünya məhəbbətindən qaynaqlanır, dünya məhəbbətindən hesab edirlər. Amma Ramazan ayında necə? Buyur, hətta yatmağıva belə savab verirəm. Sənin yatmağıva belə zikir yazıram əməlnaməvə. Məsələn, ayrı vaxtlarda insanın ağzından pis qoxunun gəlməsi bəyənilmir. Hətta o halda məscidə getmək məkruhdur. Buyurur, dəstəmaz alanda dişlərinizi misvaklayın ki, ağzınızdan pis qoxu gəlməsin, ondan sonra məscidə gedin. Amma Ramazan ayında Allah üçün oruz tutan insanın ağzından gələn iydən üstün biri yoxdur, hədis buyurur. Allah üçün bundan üstün bir qoxu yoxdur. Ona görə Peyğəmbər buyurur, Duitum fihi ila ziyafətəllah, siz Allah qonaqlığına dəvət olunursunuz. Sizi Allah qonaq dəvət edib. Yəni, bu ayda Allahın sənə qoyduğu hörməti, dəyəri heç nəylə müqayisə eləmə. O, heç nəylə müqayisəyə gəlməz. Duaukum fihi mustəcab. Bu ay sizin elədiyiniz dualar hamısını Allah qəbul edəcək. Günahlar bu ayda asanlıqla bağışlanacaq, əff olunacaq. Bu ayda biz hörmətliyik. Allah bizə hörmət qoyub. Allah bizi möhtərəm eləyib bu ayda. Bu ayda istəyir bizə bunu başa salsın. Ki siz çox əzizsiz, siz çox dəyərlisiz Allah üçün. Siz dəvət olunmuşsuz, hörmətli insanları dəvət eləyərlər. Allah demək istəyir, siz hamınız mənim üçün əzizsiz. Gərək Allahın əzəmətini dərk eləyəsən. Gün ərzində 5 dəfə namaz qılırıq ki, onu bizə vacib eləyib. Hər namazda Allahu Əkbərlə deyir başlayacaqsan. Allahı əzəmətli bilib başlayacaqsan. Yəni, sən əzəmətli bir varlığın qabağında dayanmısan. Vəsvə gəlməyəcək qədər böyük bir varlığın qabağında dayanmısan. Ona görə istəyir, Allahu Əkbərlə başlayasan. Allahı o əzəməti ilə dərk eləyə bilsən, o mərifəti tapa bilsən, ondan başqa hər nə var sənin üçün kiçik olacaq. Əgər Allahı öz əzəməti ilə, o əzəməti ilə insan dərk eləyə bilsə. Allahın əzəmətini dərk elədin, ondan sonra buyurur, Duitum fihi ila ziyafətillah. Səni o əzəmətli varlıq, o varlıq ki, vəsvə gəlmir onun əzəməti, o cür əzəmətli bir varlıq səni qonaq çağırıb.
balaca məsələ deyil. O əzəmətli varlıq sənə hörmət qoyub. O əzəmətli varlıq səni əziz eləyib, əziz hesab eləyib, səni kəramətli eləyib. Bu qədər ki, sənə dəyər verib, kəramətli eləyib, əziz eləyib, özünü günahla zəlil eləmə. Özünü adi-adi şeylərlə zəlil eləmə. Xoş o köstərin halına ki, onlara hörmət qoyanda onlar tərbiyə olunurlar, onlar islah olurlar, xoş onların halına. Onlara dəyər verəndə onlar islah olurlar. Allah istəyir bizə hörmət qoymaqla bizi tərbiyə eləsin. İnsan hörmətlə tərbiyə olunar. Allah deyir, sən əzizsən, sən qiymətlisən, sən kəramətlisən. Niyə? Bunun mənə nə faydası var? Deyir, mən sənə bunu bu hörməti ona görə qoyuram ki, sən tərbiyə olunasan. Sən ki, əzizsən, səni əziz eləyirəm ona görə ki, gedib özünü zəlil eləməyəsən günahla. Hörmətlə istəyirəm səni tərbiyə eləyim. Amma gərək sui-istifadə eləməyəsən. O ki, deyir, sənin yatmağına da savab verirəm, zikir savabı. İstəmir, desin ki, get bütün günü yat. Onsuz da savab verirəm də. İstəyir, sənə qoyulan hörməti sənə göstərsən ki, gör sən nə qədər hörmətlisən ki, gedib yatanda mələyə əmr eləyirəm, buna zikir savabı yaz. İstəyir, bu hörməti sənə başa salsın. Nəinki, get bütün günü yat, onsuz da zikir savabı verirlər də. O hörməti ki, hiss elədin, gəri o hörmətin qədrin biləsən. Böyük şeydir o hörmət. Hörmət qoyduğuna görə bu qədər bağışlayır, əff eləyir, mehriban rəftar eləyir. Amma sən də o hörmət qoyduğuna görə gərək onun hörmətindən sui istifadə eləməyəsən. Demə, Allah çox rəhəmlidir, onsuz da bağışlayacaq da. Onun rəhməti sənə hörmət qoymağındandır. Sən bundan sui-istifadə eləmə. Sən cəhd elə, sən təlaş elə, sən yaxşı olmağa çalış. Onsuz da insan nə qədər günah eləyir, Allah əff eləyir. O qədər eyibləri örtənilir ki, adam elə bilir, heç vaxtı günah eləməyib. Allah o qədər insanın eyiblərini örtür ki, bəzən insan özü-özündə də belə düşünür ki, elə bir doğrudan mən yaxşı adam ama. O qədər gizlədib ki, elə bilir, biz bu pis əməl eləməyib, günah eləməyib. İmam Səccad ağa görün nə qədər lətif, nə qədər gözəl danışır. Buyurur, ilahi, o qədər günahlarımı mənə göstərmədin ki, o qədər mənim özümdən gizlətdin günahlarımı ki, elə bil, heç günahlarımı görmürsən. Mənlə elə rəftar edirsən ki, elə bil, heç mənim səhvlərimi sən görmürsən. Bu qədər gizlətdim. Ki, hiss elədin ki, hörmətlisən, hiss elədin ki, dəyərlisən, hər işi görmə, hər əməli eləmə, hər nə fikrivə gəldi danışma. Əgər Ramazan ayının aclığı olmasaydı, Ramazan ayının susuzluğu olmasaydı, bizim yadımızdan çıxardı ki, biz orucuq. Allah eləyib ki, bizim yadımızda olsun, diqqətimiz olsun ki, biz qonaqlıqdayıq. Bunu yad eləmək istəyir, ha? Təsəvvür eləyin, nə susuzluyursan, nə azlıq hiss eləyirsən. Heç yadıva da düşmürsən, orucsan. Heç onda yadıva da düşmür ki, sən Allah qonaqlığındasan. O aclıq var, o aclıq bir sənə qədər neymətdir. O susuzluyursan, ha? Susuzluq bir sənə qədər neymətdir. Sən susuzluyursan, su içmirsən buna görə ki, Allah mənə deyib oruc tut, sənə bu saatlarda su içməyi haram eləyirəm, qadağan eləyirəm. Sən ki, bunu içmirsən, ha, bu susuzluğun özü səni xatırladır ki, sən qonaqlıqdasan, Allahın qonaqlığında. İlahi, bu qonaqlıqda Allahın insana verəcəyi ən üstün hədiyələrdən biri nədir? Biri mərifətdir. Bu Ramazan ayında Allahdan mərifət istəyin. Allahummə ərrifni nəfsək. İlahi, özvü mənə tanıttır. Mərifət, Allah şünaslıq.
Mərifət yəni insan başa düşə ki, niyə gəlmisən? Və bunu başa düşəsən. Hünər deyə bunu başa düşmək. Sən niyə gəlmisən bura? Burada neyinə mənisən? Pul qazan, yeməyi, maşın al, ev al, işivi dəyiş, paltarvı dəyiş, saçıvı düzəld. Belə də bu yaşayış, bunun üçün gəlmisən sən bura? Ev tik, on sat, ondan yaxşısın tik, nə bilim, onu elə, bunu elə. Bunun üçün gəlmisən sən bura? İndi ki, burada sana, buradan hara gedəcəksən, səni hara aparacaqlar? Ümumiyyətlə, səni kim göndərib bura? Onu tapmaq lazımdır. Səni bura kim göndərib? Allah ölüm vaxtı ki, biz hər şeyi onda başa düşəcəyik. İnsan o çətin vaxtıdır. O insan ən çətin vaxtıdır. Dua eləyək Ramazan ayında ki, ilahi, elə-elə ölüm vaxtı ki, mən hər şeyi başa düşəcəm, elə-elə indidən onları başa düşüm. Ölümə saxlama. Orada məcburi başa düşəcəm. İlahi, səndən istəyirəm bunun mərifətin ki, elə-elə mən ölüm vaxtı başa düşəcəyim şeyləri indi, diri ikən başa düşüm. Ölüm vaxtı başa düşəcək ki, dünya əcəb balaca yer imiş. Biz elə birdi, böyüdü. Ölüm vaxtı başa düşəcək ki, dünyanın heç ləzzəti yox imiş. Biz elə birdi, ləzzət. Ölüm vaxtı başa düşəcək ki, dünya həsrətdən başqa bir şeydir. Bugün 5 dəqiqəli, 10 dəqiqəli biraz sənə ləzzət verir. Arxası isə əbədi həsrət verir. Bir ömür o 5 dəqiqəli ləzzətin həsrəti ilə yaşayacaqsın. Həsrət çəkəcəksən ona. Ölüm vaxtı başa düşürsən ki, bu dünyanın ləzzəti heç qalıcı da dörülmüş. Cavan idin, qürurlu idin, deyirdilər başa düşmürdün, deyirdilər qəbul eləmirdin. Həzrət Əli əleyhissalam Nəhcül Bəlağa da deyir, insan, sən ikaş başa düşəydin ki, sənin bu dərif, nazik, zərif, dərin Allahın əzabına dözməyəcək. Biz zərifik. Bizim bu zərif, nazik olan bu dərimiz ilahi əzaba dözməyəcək. Bunu ölüm vaxtı başa düşəcək insan. Amma Ramazan ayında istəyək ilahi, bunu elə-elə indi başa düşək. Bu qonaqlığa ki gəlmişik, nə istəyirik? Bunları istəyirik Allahdan. İlahi, bu qonaqlıqda bizə bunu hədiyə elə ki, biz indidən başa düşək. İlahi, bu qonaqlıqda bizə qəbrin ilk gecəsi biz nələri başa düşəcəyik, hansı həqiqətlər bizə çatacaq. Onları indi mənə başa sal ilahi, mən indi başa düşmək istəyirəm. Adam onda başa düşəcək ki, ömrümüzü necə dəqiq hesab kitabı eləyəcəklər. Fəmən yəməl misqalə zərrətin xeyrən yərə. Zərrə qədər yaxşı iş görsən, onun qarşılığını görəcəksən. Və mən yəməl misqalə zərrətin şərrən yərə. Zərrə qədər pis iş görmüsən, onun hesab kitabını eləyəcək. Orada başa düşəcəksən ki, zərrə yaxşılıq bu tərəziyə qoyulur. Zərrə pislik bu tərəziyə qoyulur. Əxlaqımızı düzəldək. İnsanın əxlaqı necə olsa, öləndən sonra o əxlaqla insan bir yerdə olur. O əxlaq deyirlər, bir insan formasına çevrilir və qiyamətə qədər bərzəxdə o əxlaq sənləndir. Elə ki, insan öldü. Əxlaqı bir dənə insan formasına çevrilir, bərzəxdə qiyamətə qədər səndən bir yerdədir. Biri şəhvət pərəst olub, o əxlaq bir dənə insan formasına çevrilir, bir formaya çevrilir, qiyamətə qədər səndəndir. Nə qədər istəsən ondan uzaqlaşasan, uzaqlaşa bilmirsən. Əsəbi insan olmasan, həmin o əxlaq səndən bərzəxdə bir yerdədir. Və o əxlaq sənlə bərzəxdə o cür rəftar edəcək. Dünən ilahi, o həqiqətlər ki, mən qiyamətdə başa düşəcəm, onları mənə indi hədiyə ilə başa düşüm. Həzrət Əli əleyhissalam buyurur,
qiyamət günü ki bütün pərdələr çəkiləcək, bu an, deyirmiş, bu an o pərdələr hamısı götürülsə, mənim halımda heç bir dəyişiklik baş verməz. Görürsünüz? Yəni, o həqiqətlər ki, insan qiyamətdə başa düşəcək, deməkdir, onların hamısını mən bu an, indi hamısını başa düşmüşəm. Yəni, bu an mənim üçün pərdə çəkilsin, qiyamət baş versin, mənim üçün bir dəyişiklik. Çünki mən dərk edirəm, nə baş verir. Orucun səmərəsi hikmətdir. Bu qonaqlıqda, dinə ilahi səndən hikmət istəyirəm. Allahın insana verəcəyi ən böyük hədiyələrdən biri hikmətdir. Çalışın, hikmət sahibi olun. Hədisdə var, Həzrəti Loğmana Allah peyğəmbərliyi təklif elədi. Peyğəmbərliyin əvəzində hikmət verib. Peyğəmbərliyin əvəzində hikmət verib. Allah buyurdu, Loğman, istəyirəm sənə peyğəmbərliyi verim. Sənin fikrin nədir? Sənin nəzərin nədir? Loğman dedi, ilahi, bəndənin öz ağasının qabağında nə ixtiyar var, nə isə seçim eləsin, nəsə söz desin. Bu ədəbsizlikdir. Əgər məndən soruşsan, mən deyərəm, peyğəmbər olmasam yaxşıdır. Sən ki, məndən soruşursan, mən deyirəm. Allahdan xitab gəlir Loğmana. Loğman, peyğəmbərlik istəmədin, sənə hikmət verdi. Nəyin müqabilində verir? Ha? Peyğəmbərliyin müqabilində. Ramazan ayı hikmət ayıdır. Oruç tutan Allah qonağı gərək hikmət sahibi olsun. Allahdan o hikməti alsın. Yoxsa hədərə o ac qalacaqsan. Bu qonaqlığa gəlmirsən, o hikmət sahibi olasan. Allah Peyğəmbərə buyurur, yuallimuhumul kitab. Peyğəmbər gəlib, niyə? Kitabı sizə təlim eləsin, öyrətsin vəl hikmə və hikməti sizə təlim eləsin. Yəni, elm sahibi olacaqsan, sonra hikmət sahibi olacaqsan. Elm nədir? Elm budur ki, kitabları qoy qabağa, bir-bir hamısını əzbərrə. Elm inandığın şeyə əməl eləməyindir. Odur elm. Nə qədər bildiyi və inancı və əqidə və əməl eləyirsən, həqiqə elm odur. Peyğəmbər elm sahibi eləyir və hikmət sahibi eləyir. Bunun üçün gəlib ki, onlara həm elm kitabdan öyrət və həm onlara hikmət öyrət. Əgər insan hikmət sahibi olmasa, Quranın nə qədər dəyərli bir cövhər olmasın, boşa düşməyəcək. Quran necə bir kitabdır, nə qədər dəyərli bir kitabdır, insan boşa düşməyəcək. İnsan hikmət sahibi olmasa, başa düşməyəcək İmam Səccad ə.səlam nə danışır. Aç səhifəyə Səccadiyyəni oxu. Başa düşməyəcəksən İmam Səccad nə demək istəyir. Aç Nəhcül Bəlağəni oxu. Hikmət sahibi olmasan, başa düşməyəcəksən Həzrət Əli sənə nə demək istəyir. Aç Quran-ı Kərimi oxu. Başa düşməyəcəksən Allah sənə nəyi çatdırmaq istəyir, nəyi demək istəyir. Görə hikmət sahibi olasan. Bizim il boyu hikməti əldə eləməyimiz üçün ən ali fürsət Ramazan ayıdır ki, Ramazan ayı hikmət ayıdır. Yəni, insan bu ayda daha tez hikmət əldə eləyə bilər. Bu qonaqlıqda ki, biz dəvət olunuruq, istəyəcəyimiz ikinci ən mühüm hədiyyə Allahdan budur ki, Allah bizi hikmət sahibi elə. Biri mərifətdir, Allahdan mərifət istəyək. Biri o həqiqətlər ki, biz ölümlə onları dərk edəcəyik, başa düşəcəyik, onları istəyək, indi başa düşməyimizi istəyək və ən mühümü də Allahdan hikmət istəyək ki, Allah bizə hikmət ver, hikmət sahib elə bizi. Allah bizi bu ayın qədrin bilməkdə müvəffəq eləsin, Allah bizə nəsib eləsin, belə bir əzəmətli ayı Allahın istədiyi bəndələr kimi keçirdə bilək inşallah. İlahi pərvərdigara. Sənə ant veririk izzəti, əzəməti və xatir ilahi, sənə ant veririk Peyğəmbərin hörmətinə, sənə ant veririk Əhl-i Beytin hörmətinə, sənə ant veririk Ramazan ayının hörmətinə, əzəmətinə, xatir ilahi, İmam Zaman ağamızın zuhurun təcil ilə ilahi pərvərdigara bizdən iltiması dualar istəyirlər, onların hacətlərini rəva elə. İlahi pərvərdigara xəstələr var, xəbər göndəriblər, hamılarına şəfa kəramət elə.
İlahi, ölen günümüzə qədər bizləri Həzrət Əlinin vilayətində sabit qədəm elə. İlahi, pərvərdigara, dünya və ahirət bizləri Qur'an və əhl-i beytdən ayrı salma. İlahi, bizləri ilm və əməl əhlindən qərar ver. İlahi, haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi, pərvərdigara, yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi, bu mübarək ayların zikrindən, ibadətindən, mənəviyyatından, bərəkətindən, rəhmətindən bizləri binəsib eləmə. İlahi, bu mübarək ayların hörmətinə bizim günahlarımızın, xətalarımızın üstündən qələmi əff etək. İlahi, pərvərdigara, İslama xidmət göstərənləri müvəffəq elə. İslamın bayrağını uca qərar ver. İslamın düşmənlərini zəlil və məhvə nabud elə. İlahi, vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. Bu vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi, şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. Yaralı olan əskər və zabitlərimizi əhl-i beyt hörmətinə şəfa kəramət elə. İlahi, pərvərdigara, sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa-i Kazım hörmətinə fərəc inayət elə, özlərinə və ailələrinə səbr əta elə, ilahi İslama xidmət eləməkdə bizlərə tofiq inayət elə, ilahi elədiyimiz dualara İmam Zaman ağanı aminçi qərar ver, ilahi İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver. Və salamu aleykum və rəhmətullah.